Məmmədovun səhhətində ciddi problem yaranıb. Axşam az xəbər verir ki, 73 yaşlı musiqiçinin müalicəsi üçün maddi yardıma ehtiyacı var. Nağaraçının yaxınları bununla bağlı Facebook'da yardım kampaniyasına başlayıblar. Onlar musiqiçinin bir həftə vaxtı qaldığını vurğulayıblar. Mümkün qədər paylaşın. Bir həftəmiz var. Bir insanın həyatını xilas edək. Məşhur Azərbaycanlı nağaraçı Zöhrab Məmmədovun təcili köməyə ehtiyacı var. O 73 yaşındadır. Bir həftə əvvəl yemək yeməyi dayandırıb, ancaq su istəyir. Ayaqları tutulub, çox kəskin arıqlayıb, taqətsizləşib, çətinliklə danışır. Taqətsizləşib, çətinliklə danışır deyə paylaşımda qeyd edilib. Şəkərli diabetdən əziyyət çəkən musiqiçi çoxlu qan itirir. Eyni zamanda ağciyərləri və bağırsaqları ilə bağlı ciddi problemlər yaşayır. Zöhrə Məmmədova təcili cərrahiyyə əməliyyatı ardınca da müalicəyə ehtiyacı olduğunu nəzərə alaraq sosial şəbəkə istifadəçiləri insanları lazımi məbləği 3000 manatı toplamağa kömək etməyə çağırır.